İşğaldan azad olunmuş Füzuli rayonunun minalardan təmizlənməsi. 30 ilə yaxın müddətdə Ermənistan silahlı qüvvələri tərəfindən işğal altında qalması zamanı müdafiə xətləri yaradılıb. Qoşunlarımızın irəliləməsi üçün bizim mühəndislər, bizim istehkamçılar qoşunlarımızın qələbəyə aparan yolunu minalardan və digər maneələrdən təmizləyib, yeni yollar çəkib və qoşunlarımızın eyni qaydada da onları dəstəkləyən digər qüvvələrimizin də irəliləməsini təmin ediblər. Ərazidə dağıdılmış yolların bərpa edilməsi, yeni yolların çəkilməsi və minalardan və digər maneələrdən təmizlənməsi üçün mühəndis qoşunları əlindən gələn səyləri göstərirlər. Yeri gəlmişkən, Ermənistan silahlı qüvvələri geri çəkilən zaman yolları da minalayıb ki, irəliləyən Azərbaycan ordusu itkilərlə üzləşsin. Əməliyyatlar zamanı ordunun irəliləməsi üçün lazımi yollar təmizlənib. İndi isə əməliyyatlardan sonrakı mərhələ davam edir. Mövcud yolların minalardan təmizlənməsi, ərazilərin mühəndis kəşfiyyatın aparılması, yeni yolların çəkilməsi, yollarda genişləndirmə işlərinin aparılması tapşırıqları yerinə yetirilir. Biz mühəndis bölmələr olaraq tapşırığa başlamamışdan öncə xəritə üzərində və ərazidə ərazinin kəşfiyyatını aparırıq, tapşırığı dəqiqləşdiririk. Mövcud olan qüvvə vasitələri hesabata aparırıq, sonra tapşırığın icrasına başlayırıq. Tapşırığın icrası olunduqdan sonra, yeni yollar genişləndirdikdən sonra, çəkildikdən sonra bu istiqamətdə hərəkət edən bölmələr xəbərdar edilir. Yollar işarələnir və bu tapşırığı biz belə davam etdiririk. Təkcə avtomobillər üçün yollar minalardan və digər susuzluqlardan təmizlənmir. Burada daha geniş miqyasda təmizləmə işləri gedir. Əkinçilik sahələri, kommunikasiya xətləri və s. üçün ərazilər də təmizlənir. Bugünkü günə qədər Cəbrayıl, Füzuli, Ağdam bölgələrində 2200 hektardan artıq ərazi əkin üçün yararlı olan sahələr mina və partlamamış döyüş susuzluqlarından təmizlənmişdir. Buna paralel olaraq həmçinin digər dövlət qurumları ilə qarşılıqlı əlaqədə mühəndis bölmələrindən ayrılmış istehkam qrupları ilə kommunikasiya xətlərinin keçdiyi ərazilərdə mina partlamamış döyüş susatlarının təmizlənməsi tapşırığı yerinə yetirilir. Əlavə olaraq yolların çəkilməsi, həmin yollarda keçid yerlərinin hazırlanması, mövcud partlayışdan partladılmış körpülərin bərpası kimi mühəndis qoşunları tərəfindən tapşırıqlar yerinə yetirilir. Bugünkü günə qədər 135,5 kilometr yol bərpa işləri aparılmış, 80 kilometrdən artıq yeni yollar çəkilmiş. Bu yolların çəkilməsi, ərazilərin təmizlənməsi zamanı 1453 ədəd tank əleyhinə, 5420 ədəd piyada əleyhinə, 17500-dən artıq müxtəlif çaplı döyüş sursatları zərərsizləşdirilərək qoşunlarımız tərəfindən həmin ərazilər təmizlənmişdir. Görünür ki, ərazilər kiçik deyil. Bu geniş ərazilərin minalardan təmizləməsi zamanı xüsusilə diqqətli olmaq lazımdır. Aşağıladığımız hər bir şey barəsində biz onları zərərsizləşməsi mümkün olmayan döyüş sursatı və yaxud da minatsa onların üzərini mina barazıqlara işarələyir. Və qrup komandirinə bu barədə məlumat verdikdən sonra onun göstərişinə hərəkətimizə davam edirik. Və ən sonunda zərərsizləşməsi mümkün olmayan döyüş minalar və ya döyüş susatı aşağı olunubsa onları yerindəcə partlayış sularla məhv edirik. İndiyənə qədər mən özüm Cəbrayıl istiqamətində 15 ədədə yaxın piyada əleyhinə mina aşkar eləmişəm. Füzuli istiqamətində isə 52 ədəd tank əleyhinə mina aşkar eləmişəm. Və onları aşırı elədikdən sonra zərsizləşdirmiş. Mərkəz Alov qəbul. Alov qəbulda. Şəbəkə ərzədir. Ateş. Bir məsələ də var ki, mina təmizlənmə işi çətindir. Bir mina təmizləyən əskərin üzərində zirehli ağır geyimlər var. Üstə gəl zirehli papaq, eynək rolunu oynayan qoruyucu, bura mina işarələyən bayraqların daşındığı çanta, mina detektoru və s. da var. Bütün bu dəstlə qarış-qarış əraziləri yoxlamaq böyük şücaət tələb edir.
Xüsusilə də söhbət minadan gedirsə, bu işin təhlükəliliyi də yüksəkdir. İşlərin asanlaşdırılması üçün xüsusi mina təmizləyən maşınlar var. Bunların həm də təhlükəsizlik üçün xüsusi önəmi var. Həmin bu cür yeni mina təmizləyən maşınlar alınıb və tezliklə onlar Azərbaycanın işğaldan azad edilmiş ərazilərinə cəlb ediləcək.